2021-ci il üçün döyüş hazırlığı planına əsasən ümum qoşun poligonunda hava hücumundan müdafiə bölmələrinin döyüş atışları keçirilir. Məqsəd şəxsi heyətin zenit raket komplekslərini idarə etmə bacarıqlarının təkmilləşdirilməsi və döyüş qabiliyyətinin yüksəldilməsidir. Atış çalışmalarında döyüş heyətləri ASA zenit raket kompleksinin start mövqeyinə çıxarılması və döyüş tədbiqinə hazırlanması üzrə normativləri yerinə yetirirlər. Komplekslərin döyüş heyətləri şərti düşmən hədəflərinin aşkarlanaraq praktiki atışlarla məhvi tapşırıqlarını icra edirlər.